وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. بسم الله، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Assalamu alaykum ve rahmetullahi ve berekatuhu. Bugünkü dersimizdə işara əvəzliklərini öyrənməyə davam edəcəyik. Belə ki, ikinci dərsin mövzusunda müəllif bizə zəlikə işara əvəzliyini verir və zəlikə kişi cinsi üçün təkdə və əqli və qeyri-əqli. Lakin həzə ilə fərqi odur ki, həzə yaxında olan obyektlərə işarə etmək üçün istifadə olunur. Zəlikə isə uzaqda olan obyektlərə işarə etmək üçün istifadə olunur. Yəni, bu işarə əvəzliklərin arasında fərq yalnız obyektin yaxında və ya uzaqda olmasıdır. Digər cəhətdən zəlikə və hədə hər ikisi kişi cinsində əqli və ya qeyri-əqli və təkdə olan obyektlər üçün istifadə olunur. Və sualımızda mə zəlikə mətndə gələn sualdır. O nədir? Keçən dərsdə qeyd etdiyimiz kimi mə və mən suallarından sonra müəyyənlikdə isim gələrsə, mən və mə sual isimləri cümlədə xəbər kimi təyin olunur. Zəlikə isə mübtədadır. Bundan sonra keçən dərsdə keçdiyimiz mövzuya bir daha toxunmaq istəyirəm. Uzlaşan təyini söz birləşməsi mövzusuna. Qeyd etdiyimiz kimi, uzlaşan təyini söz birləşməsi iki əsas hissədən ibarətdir. Birinci hissəyə mənud, birinci hissəyə mənud deyilir, ikinci hissəyə isə nəhd deyilir. Və biz dedik ki, ikinci hissə birinci hissəyə 4 əlamətdə tabi olmalıdır. Bunlar hansı idi? Birinci, müəyyənlikdə və ya qeyri-müəyyənlikdə. İkinci, cinsdə. Üçüncü, halda. Dördüncü isə kəmiyyətdə. Misal, beytun cəmilun. Gözəl ev. Yəni, ikinci sözün qeyri-müəyyənlikdə olması birinci sözün qeyri-müəyyənlikdə olmasından asılıdır. İkinci sözün adlı qalında olması adı qan əlaməti də dammədir. Birinci sözün adlı qalında olmasından asılıdır. İkinci sözün kişi cinsində olması birinci sözün kişi cinsində olmasından asılıdır. Və ikinci sözün də təkdə olması birinci sözün təkdə olmasından asılıdır. Belə ki, mən birinci hissəyə əlifləm artikulunu daxil etsəm, ikinci hissəyə də əlifləm artikulunu daxil etməliyəm. Yəni, gördüyümüz kimi də ikinci hissənin müəyyənlikdə olması birinci sözün müəyyənlikdə olmasından asılıdır. İkinci hissənin adlı qalında olması birinci hissənin adlı qalında olmasından asılıdır. İkinci hissənin kişi cinsində olması birinci hissənin kişi cinsində olmasından asılıdır və həmçinin də ikinci hissənin təkdə olması birinci hissənin təkdə olmasından asılıdır. Bundan sonra isə biz keçən dərsin mövzularında bu tipli cümlələrə rast gəldik. Hədə
mescidun. Və qeyd etdik ki, bu tip cümlələrdə hədə işarə əvəzliyidir. Cümlədə birinci yerdə gəlir və yerinə görə adlı qanunda sayılır. Baxmayaraq ki, hərəkəsi daimi sukundur. Xəbər isə qeyd etdiyimiz kimi, mübtədadan sonra gəlir, qeyri-məqtə olmalıdır və adlı qanunda olmalıdır. Bu misalda xəbərə əlifləm artikulunu daxil etsək, nə baş verəcək? Həzəl məscidu. Artıq tərcümə dəyişir. Qeyd etdiyimiz kimi, xəbəri Azərbaycan dilinə tərcümə etdikdə ona şəkilçi əlavə olunmalıdır. Dır, dir, dur, dur şəkilçisi. Lakin bu misalda artıq ona ehtiyac yoxdur. Nəyə görə? Misalları iki misalın arasında müqayisə etməklə biz burada fərqləri qeyd edəcəyik. Beytun cəmilun, gözəl ev. Biz tərcüməni ikinci hissədən qeyd etdiyimiz kimi Azərbaycan dilində tərcümə sifət mənasını daşıyan sözdən başlamalıdır. Və burada da gözəl ev kimi biz beytun cəmilun tərkibini Azərbaycan dilinə tərcümə edirik. Burada isə həzəl məscidu, biz qeyd etdiyimiz kimi ərəb dilində işarə əvəzliyi təyin etdiyi söz işarə əvəzlidən sonra gəlməlidir və mütləq əlifləm artiklını qəbul etməlidir. Bir daha təkrar edirəm, ərəb dilində İşarə əvəzliyi təyin etdiyi söz işarə əvəzindən sonra və mütləq əlifləm artiklında olmalıdır. Bu halda Azərbaycan dilində olduğu kimi də tərcümə işarə əvəzindən, yəni ki, hədə sözündən başlamalıdır. Yəni, bu məscid, bu məscid. Bu məscid. Lakin qrammatik nöqtəyə nəzərdən hədə bu tərkibdə mənud sayılır. Məscidun sözü isə nəd sayılır. Amma buna baxmayaraq Azərbaycan dilinə uyğun tərcümə etmək istəyiriksə, biz tərcüməni məhz işarə vəzirindən başlamalıyıq. Yəni, beytun cəmilun və hədəl məscidu tərkiblərin arasında qrammatik nöqtəyə nəzərdən heç bir fərq yoxdur. Yəni, cümlədə hədəl məscidu umumi olaraq mübtəda sayılır. Bu məscid təzədir. Həzəl məscidu cədidun. Artıq və bu misala baxaq. Əl-beytu, əl-cəmilu, cədidun. Bu iki cümlənin arasında heç bir fərq yoxdur. Belə ki, əl-beytu qeyd etdiyimiz kimi cümlədə birinci yerdə durdu. Müəyyənlikdədir, əlifləm artikluna görə deyirik ki, bu isim müəyyənlikdədir. Adlı qalındadır, adlı qan alaməti dammədir. Ondan sonraki sifət Əl-cəmilu sözü Əl-beytu sözünə tam olaraq tabi olur. Əl-beytu sözü adlı qalındadır.
Əl-Cəmil sözü də adlı qalındadır. Əl-Beytu sözü kişi cinsindədir. Əl-Cəmil sözü də kişi cinsindədir. Əl-Beytu sözü təkdədir. Əl-Cəmil də təkdədir. Və biz görürük ki, bundan sonra qeyri-müəyyitə isim var. Yəni, keçdiyimiz qaydaya görə biz deyirik ki, mübtəda ilə xəbərin arasında əsas olan fərq nədir? Müəyyənlikdə və qeyri-müəyyənlikdə. Ona görə də biz müəyyənlikdən sonra söz qeyri-müəyyənlikdə olarsa, onu xəbər kimi təyin edirik. Belə ki, cədidun ikinci yerdə gəldi cümlədə qeyri-müəyyənlikdədir və adlı qalındadır. Həmçinin də hədəl məscidu cədidun bu cümlədə hədə mübtədadır. Cümlədə birinci yerdə gəldi, müəyyənlikdədir. Yerinə görə də adlı qalındadır. Əl-məscidu sözü qeyd etdiyimiz kimi 4 amildə, 4 alamətdə hədə işarə vəzirinə tabi oldu. Yəni, hədə müəyyənlikdədir. Əl-məscidu sözünü də biz əlifləm artikını daxil etməklə müəyyənliyə saldıq. Hədə yerinə görə adlı qalanda sayılır. Qeyd etdiyimiz kimi işarə vəzirləri heç vaxt hərəkəsini dəyişmir. Lakin məscidu sözü hərəkəsini dəyişə bilər. Amma biz burada adlı qan alamətinin dammanı nəyə görə qoyduq? Çünki əl-məscidu sözü özündən əvvəlki işarə vəzirinə tabi olmalıdır. Belə ki, həzə işarə vəzirliyi yerinə görə adlı qalanda sayılır. Əl-məscidu sözü yerinə görə adlı qalanda sayılan işarə vəzirinə tabi olduğu üçün o da adlı qalanda salındı. Həzə kişi cinsindədir, əl-məscidu da kişi cinsindədir. Və beləliklə, biz bu söz birləşməsini cümlədə mübtəda kimi təyin edirik. Bunlardan sonra, deməli, müəyyənlikdən sonra qeyri-müəyyənlikdə söz gəldi və artıq bu iki sözün arasında fərq məlum oldu. Yəni, birinci isə müəyyənlikdədir, ikinci isə qeyri-müəyyənlikdədir. Və buna görə də biz ikinci hissəni qeyri-müəyyənlikdə adlı qalında və ikinci yerdə gəldiyi üçün xəbər kimi təyin edirik. Amma qramatik təhlildə hədəl məscidu mənasına görə mənut və nata oxşasa belə onların adlarını elə demirlər. Hədə bu halda mübtədadır. Əl-məscidu da bu sözə isə bədəl deyilir. Yəni, qayda belədir. İşarə əvəzindən sonra əliflərlə müəyyənləşmiş sözə bədəl deyilir. Bədəlin mənası əvəz edicidir. Yəni, biz hədə sözünü götürsək, məscid sözü onu tam əvəz edəcək. Yəni ki, məna itmir bu zaman. Ona görə də buna ikinci hissəyə bədəl deyirlər. Yenə də təkrar edirəm, İşarə əvəz etdikdən sonra əliflərlə müəyyənləşmiş sözə bədəl deyilir. Mən zəlikə sualında bu kimdir? Biz yenə də mən sual ismini xəbər kimi təyin edirik. Nəyə görə? Çünki mən, biz qeyd edəmiz kimi, mən və mən suallarından sonra müəyyənlikdə isim olarsa, mən və mən sualları xəbər kimi təyin olunur. Və zəlikə də burada mübtədadır. Lakin zəlikə sözündən sonra əliflərlə sözü daxil etsək, mən zəlikə raculu o kişi kimdir? Yəni, qeyd etdiyimiz kimi işarə əvəzindən sonra əliflərlə müəyyənləşmiş söz olarsa, ona bədəl deyilir. Və bu söz 4 alamətdə işarə vəzirinə tabi olmalıdır. Belə ki, işarə vəzirliyi müəyyənlikdədir. Ona görə də o təyin etdiyi söz yalnız əliflərlə müəyyənləşmiş halda ola bilər. Belə ki, zəlikə işarə vəzirliyi
kişi cinsindədir. Ona görə də ona tabi olan söz kişi cinsində olmalıdır. Belə ki, zəlikə bu cümlədə mübtəda olduğu üçün adlı qalında sayılır və qeyd etdiyimiz kimi də mübtədanın şərtlərindən odur ki, mübtəda adlı qalında olmalıdır. Ona görə də biz mübtədaya tabi olan sözü adlı qalına salırıq. Və zəlikə qeyd etdiyimiz kimi təkdə olan kişi cinsinə işarə edir. Ona görə də racülü sözünü biz kişi cinsində qoyduq. Bundan sonraki cümlələrdə hədə məscidun cümləsini təhlil etsək, hədə işarə əvəzliyini biz mübtəda kimi təyin etməliyik. Nəyə görə? Çünki qeyd etdiyimiz kimi mübtəda cümlədə birinci yerdə, hədə burada birinci yerdədir, müəyyənlikdə hədə işarə əvəzliyi olduğu üçün müəyyənlikdə sayılır və adlı qalında. Adlı qalını təyin edə bilmirik zahiri və ona görə deyirik ki, hədə işarə əvəzliyi yerinə görə adlı qalında sayılır. Məscidun sözü isə cümlədə ikinci yerdədir, adlı qalındadır və əsas fərq mübtəda ilə xəbərin arasında qeyd etdiyimiz kimi müəyyənlikdə və qeyri-müəyyənlikdə olduğu üçün biz bu sözü, məscidun sözünü xəbər kimi təyin edirik. Və bu misalda məscidun sözünə biz əliflam artiklini daxil etsək, hədəl məscidu artıq cümlə tərkibi yoxdur. Nəyə görə? Çünki biz ikinci sözü birinci sözə tabi etdik. Və fərq tam olaraq aradan qalxdı. Hədəl məscidu. Belə ki, bu tərkibdə birinci hissəyə isim, yəni ki, cümlə üzvü kimi də mübtada, ikinci hissəyə isə bəzəl deyiləcək və eyni zamanda da bu söz mübtədaya tabi olduğu üçün bu sözdə cümlədə mübtəda kimi təyin olunur. Hədəl məscidu cəmilum. Bu məscid gözəldir. Artıq gördüyünüz kimi cəmilun sözü cümlədə ikinci yerdə gəldi. Qeyri-müəyyənlikdədir və adlı qalındadır. Ona görə də biz bu sözü təyin etdik xəbər kimi və Azərbaycan dilinə də xəbərə məxsus olan şəkilçi ilə tərcümə etdik. Yəni, gözəldir. Burada da cəmilun sözünü xəbər kimi təyin edirik. Və zəlikə beytun. Və zəlikə beytun. O isə evdir. Zəlikə işarə əvəzliyidir, müəyyənlikdədir, cümlədə birinci yerdədir. Ona görə də biz işarə əvəzliyini burada bu cümlədə mübtəda kimi təyin edirik. Beytun sözü isə ikinci yerdə olduğu üçün, qeyri-müəyyənlikdə olduğu üçün və adlı qalında olduğu üçün biz bu sözü burada xəbər kimi təyin edirik. Və yenə də bunların arasında yeganə olan fərq müəyyənlik və ya qeyri-müəyyənlikdir. Belə ki, zəlikə müəyyənlikdədir, beytun qeyri-müəyyənlikdədir. Və bu fərqi biz aradan qaldırsaq, bu fərqi necə biz aradan qaldıra bilərik? İşarə əvəzindən sonrakı sözə əliflam artiklini daxil etməklə. Bu zaman bu sözdən arasında tabiçilik baş verir. Yəni ki, ikinci söz birinci sözə tabi olur. Belə ki, zəlikə kişi cinsindədir, əlbeytu sözü də kişi cinsindədir. Zəlikə müəyyənlikdədir, əlbeytu sözü də müəyyənlikdədir. Zəlikə təkdədir, əlbeytu sözü də təkdədir. Və zəlikə cümlədə birinci yerdə gəldiyi üçün mübtəda kimi təyin olunur, yerinə görə adlı qalında sayılır və ona görə də ona tabi olan söz adlı qalın alamətini, damməni qəbul etməlidir. Belə ki, bu isim birləşməsinə biz burada mübtəda deyirik. Zəlikəl beytu
cedidun. Bu ev təzədir. Və görürük ki, ikinci isə qeyri-məlikdədir. Adlı qalındadır. Və ikinci yerdə gəldi. Deməli, bu söz xəbər kimi təyin olunur. Lakin xüsusi isimlərə gəldikdə, işarə əvəzliyi onları təyin etdikdə, işarə əvəzlikləri onlardan əvvəl yox, onlardan sonra qoyulur. Nəyə görə? Hədə Zeydun. Bu, Zeyddir. Hədə cümlənin əvvəlində gəldi, müəyyənlikdədir və yerinə görə də adlı qalanda olduğu kimi isim təyin olunur. Zeydun insan adıdır, xüsusi isimlərdəndir və qeyd etdiyimiz kimi də bu sözün tənvili olmasına baxmayaraq, ərifləmsiz olmasına baxmayaraq, bu isimdə müəyyənlikdə sayılır. Lakin iki müəyyənlikdə olan isim bir cümlədə olarsa, onlardan birincisi muqtada kimi, ikincisi isə xəbər kimi təyin olunur. Deməli, bu cümlədə hədə muqtadadır, zeydun sözü isə xəbər kimi təyin olundu. Baxmayaraq ki, bu söz, bu isim isim müəyyənlikdədir. Yəni ki, xəbərin qeyri-müəyyənlik olan şərtinə tabi deyil. Bu, zeyddir. Amma sifət kimi, ya da ki, bədəl kimi biz hədəni istifadə eləsək, biz bu işarə əvəzini zeyd sözündən sonra qoymalıyıq. Yəni, burada bu söz birləşməsində zeydun muqtada kimi, hədə də onun sifəti kimi təyin olunur. Və bundan sonra biz artıq xəbəri bu cümləyə daxil edə bilərik. Bu Zeyd tələbədir. Yəni, Zeydun qeyd etdiyimiz kimi cümlədə birinci yerdə gəldi. Müəyyənlikdədir, çünki insan adıdır. Adlı qalındadır. Hədə müəyyənlikdə olan sonra sözə, yəni ki, əsli müəyyənlikdə olan, yəni ki, heç bir bizə alət lazım deyil ki, Zeydin sözünü biz müəyyənliyə salaq. Və hədə insan adından sonra gəldiyi üçün onun kimi, həmin isim üçün sifət kimi təyin olunur. Hədə sifətdir Zeyd ismi üçün və ona görə də özündən əvvəlki sözə tabi olduğu üçün bu işarə əvəzliyi sifət kimi təyin olunur. Hər ikisi də mübtədadır. Talibun müəyyənlikdə olan sözdən sonra qeyri-müəyyənlikdə söz gəldiyi adlı qalındadır və cümlədə də biz qeyd etdiyimiz kimi ikinci yerdədir artıq. Ona görə də bu söz xəbər kimi təyin olunur. Bu Zeyd tələbədir. Yəni ki, burada fərqi təyin edirik. Hədə Zeydun. Hər iki isim müəyyənlikdə olduğu üçün birincisi muqtada kimi, ikincisi xəbər kimi təyin olunur. Burada isə Zeydun Hədə hər iki isim müəyyənlikdə olmasına baxmayaraq işarə əvəzliyi müəyyənlikdə olan isimdən sonra gəldi. Ona görə də bu artıq sifət sayılır. Hər ikisi də muqtadadır. Bundan başqa, biz xüsusi isimlərə sifət vermək istəsək, nə etməliyik? Zeydun, qeyd etdiyimiz kimi, insan adı olduğu üçün müəyyənlikdə sayılır. Və biz bu ismə sifət vermək istəsək, birinci növbədə, yəni ki, sifət olmadan fərqi bildirək, bundan sonra isə sifət kimi. Zeydun Tavilun. Biz qeyd etdik ki, mübtada cümlənin birinci yerində olur, adı qalanda olmalıdır və müəyyənlikdə olmalıdır. Zeydun sözü, ismi
Cümədə birinci yerdədir. İnsan adı olduğu üçün məiyyətə sayılır və cümlədə birinci yerdə olduğu üçün biz bunu adlı qalığına salırıq. Yəni, mübtədə kimi təyin etmiş oluruq bu sözü. Təvilun məlikdə olan sözdən sonra gəldi. Qeyri-məlikdədir və həmçinin də adlı qalığındadır. Və bu söz xəbər kimi təyin olunur. Və qeyd etdiyimiz kimi də mübtəda ilə xəbərin arasında əsas fərq üzə çıxır. Yəni ki, birinci hissə müəyyənlikdədir, ikinci hissə isə qeyri-müəyyənlikdədir. Cümlə də Zeydun təvilun, Zeyd uzundur. Qeyd etdiyimiz kimi də təvilun sözünə xəbərə məxsus olan şəkilçini əlavə etdik. Yəni ki, dur, yəni ki, təvilun uzundur. Dur şəkilçisini əlavə etmiş olduq. Və bundan sonra Zeydun təvilun. Əgər mən Zeydə Zeyd üçün təvilun sözündən sifət kimi istifadə etmək istəsəm, mən nə etməliyəm? Yəni, biz dedik ki, sifət özündən əvvəlki ismə 4 alamətdə tabi olmalıdır. Yəni, Zeyd sözü müəyyənlikdədir. Təvilun sözü isə qeyri-müəyyənlikdədir. Ona görə mən bu sözü müəyyənliyə salmalıyam. Əlifləm artikini daxil etməklə bu sözü mən müəyyənliyə salıram. Və artıq bu söz tam olaraq Zeyd sözünə tabi olur. Yəni, Zeyd müəyyənlikdədir, Ət-Tavilu sözü də müəyyənlikdədir. Zeyd kişi cinsindədir, Ət-Tavilu sözü də kişi cinsindədir. Zeyd adlı qalındadır, Ət-Tavilu sözü də adlı qalındadır. Zeydun Ət-Tavilu Talibun. Tərcümə: uzun Zeyd tələbədir. Yəni, Zeyd sözü cümlədə mübtəda kimi təyin olundu. Nəyə görə? Çünki biz dedik ki, mübtədanın əsas şərtlərinə cavab verdi. Cümlədə birinci yerdə gəldi, müəyyənlikdədir və adlı qalındadır. Ondan sonra əliflərlə müəyyənləşmiş söz ona tabi olur 4 alamətdə və ona görə də biz bu sözü də mübtəda kimi təyin edirik və bundan sonra isə qeyri-müəyyənlikdə olan söz, talibun sözü ikinci yerdə gəldi cümlədə, adlı qalındadır və qeyri-müəyyənlikdədir. Ona görə də biz bu sözü xəbər kimi təyin edirik və tərcümədə də xəbərə məxsus olan şəkilçini əlavə edirik. Uzun Zeyd tələbədir. Və dərsdə olan cümlələri evdə təhlil etmək, dəftərə yazmaq və tərcümə etmək lazımdır. Və mümkün qədər işarə əvəzindən sonra sözləri bədəl etmək. Yəni ki, bugünkü dərsdə keçdiyimiz kimi biz bunu necə edirik? İşarə əvəzliyindən sonrakı sözə əlifləm artiklini daxil etməklə biz həmin sözü bədəl edirik. Və dərsin sonunda bugünkü dərsdə olan təzə sözlərlə tanış olaq. İməmun, imam. Həcərun, daş. Sukkərun, qənd. Ləbənun, süd. Subhanakallahumma wa bihamdik, əşhədu an la ilaha illa ent, əstəğfiruka və ətubu ilayk.